Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində geri çəkildikcə, əraziləri minalayaraq növbəti təxribat əməllərinə yol verir. Artıq yeni üsul və metodlardan istifadə edərək, dinc sakinlərimizə qarşı cinayət əməllərini davam etdirirlər. Bu barədə Baş Prokurorluqda məlumat verilib. Belə ki, 14 noyabr saat 17 radələrində Azərbaycan Respublikasının vətəndaşları 1984-cü il təvəllüdlü Əhmədov Yasin və 1989-cu il təvəllüdlü Əhmədov Asif Füzuli rayonunun işğaldan azad olunan ərazilərində olarkən minaya düşüblər. Nəticədə Yasin Əhmədov həlak olub, Asif Əhmədov isə ağır dərəcəli bədən xəsarətləri alıb. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilib. Digər prosesual hərəkətlər yerinə yetirilib. Faktla bağlı prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 100.2-ci təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və aparma, 116.6 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələri ilə cinayət işi başlandı və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən intensiv istintaq hərəkətləri davam etdirilir.